Hər vaxtınız xeyir olsun. Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində, mərkəzi yolun kənarında 2,7 sotda 4 otaq həyət evi satılır. Evin yanında eyni proyektdə bir ev də var. Qohum ailələr üçün uyğundur. Sənədləri də kupçadır hər iki evində. Və bu evdə üzü yola baxan bir obyekti də var. Daxil olaq evə. Və bura evin həyəti və fasad görünüşü, altı qarajdır. Aşağıda əlavə yardımçı otaqları da var. Qarajla birlikdə həyətə 2-3 maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün də yer saxlanılıb. Və bu hissəni obyekt eləmək mümkündür. Üzü yola baxır. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Girişdə sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Bir otaq. İkinci yataq otağı. Üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə sağda isə qonaq otağı. Qiymət 135 min manat. Real alıcıya endirim mümkündür.